Bakı şəhərinin Yasamal rayonunda Nizami metro stansiyası yaxınlığında çoxmərtəbəli binanın 9-cu mərtəbəsində mənzil yanıb. Hadisə bugün 11:50 radələrində rayonun Balababa Məcidov 40 ünvanında yerləşən hündür mərtəbəli binada baş verib. İlkin məlumatlara görə yanğın mənzilin yataq otağında qeydə alınıb. Fövqəladə Hallar Nazirliyi Yasamal rayonunda baş verən hadisə ilə bağlı verdiyi məlumatda bildirilir ki, Nazirliyin 112 qaynar xəttinə məlumat 12:04-də daxil olub. Dərhal hadisə yerinə Fövqəladə Hallar Nazirliyinin Dövlət Yanğından Mühafizə Xidmətinin Yanğından Mühafizə Bölmələri və Xüsusi Riskli Xilasetmə Xidmətinin müvafiq xilasetmə qüvvələri cəlb olunub. Yanğının evin digər otaqlarına keçməsinin qarşısı alınıb. Təxminən 20 dəqiqə davam edən yanğın söndürülüb. Hadisənin səbəbləri araşdırılır. Xatırladaq ki, hadisə zamanı evdə heç kim olmadığından xəsarət alan olmayıb.